Dəfələrlə Qurana əl basmışam. Getmişim Mir Mövsüm ağaya, özümüzlə Quran aparmışıq ki, Mir Mövsüm ağada da and içsin, Qurana da orada əl bassın. Orada onların da canına and içdirsinlər ki, yəni ikili, üçlü bir and formalar öz düşüncələri ilə ki, bu qurtulsun. Təbii mən də buna and içəndə inanırdım ki, hədəf isə qurtulacam. Amma vallahi evə gəlirdim, yadımdan çıxır. Bir də görürsünüz belə metod, nəslin ağsaqqalları yığışır. Kişiliyin olsun, vicdanın olsun. Vallahi xəstəlik deyə başımıza dönür. Xəstəyəm mən. Mən o sözü deyirsiniz, mən dəli oluram, qızıqlanıram. Əksinə gedirəm, bu dəfə də bu qızıq hisslərimi gedirəm növbəti dəfə daha artıq doza eləyirəm ki, əl çəkin də məndən. Çünki nəyə görə? Mən o dozaları qəbul elədikcə, qəbul elə bildiyimə görə, o dozanı tapdığıma görə özümlə fəxr etmə istəri yaşayıram. Mənə daha bir sağlam mühitdə imkan vermədiniz özümü sübut edeyim. Çünki mən olmaq istəyirdim, məsəl üçün həkim, sən dedin ki, yox, sən hakim olmalısan. Mən olmaq istəyirdim müəllim, sən dedin ki, yox, sən idmançı olmalısan. Mən incəsənətlə məşğul olmaq istəyirdim, kişi nə incəsənət, sən polis olmalısan, məsəl üçün. Bax, bu şəkildə seçim azadlığı demirəm, sırf bu narkotik istifadəsini aparıb çıxartmalıdır. Sadəcə hər kəsdə, bəli, fərqli faktorlar var, bu da faktorlardan biri.